Bəyəx cənabları filmindəki rolu ilə tanınan Sovet Rus teatr və kino aktyoru Anatoli Yabbarov vəfat edib. Gündəm az xəbər verir ki, bu barədə kinoteatr.ru portalı məlumat yayıb. Anatoli Yabbarov 1937-ci il avqustun 24-də Bakıda çoxşaqlı ailədə anadan olub. 1959-cu ildə 22 yaşında Aşqabadda Puşkin adına Rus dram teatrında işləməyə başlayıb. 1962-ci ilə qədər 3 il burada çalışıb. 1966-cı ildə Gitis Teatr Məktəbini bitirib. Teatr Universitetinin ikinci kurs tələbəsi olan aktyor filmlərdə rol almağa başlayıb. Onun debüt işi 1964-cü ildə rejissor Grigori Çurxayın çəkdiyi Bir Vaxtlar Qoca və Qarı var idi filmindəki rol olub. Aktyor daha çox episodik obrazlar oynamasına baxmayaraq, tamaşaçı üçün həmişə parlaq və yadda qalan olub. 2022-ci ildə qədər Yabbarov filmlərdə rol almağa davam edib. Həbsxanadan Qaçışı, Günəşsiz, Qurdun İznində, Unudulmuş Müharibə filmi olub. 1966-cı ildə aktyor sənət sahəsindəki xidmətlərinə görə Rusiya Federasiyasının əmək artisti adına layiq görülüb. 2011-ci ildə Milli mədəniyyətin və incəsənətin inkişafında böyük xidmətlərə və uzun illər səmərəli fəaliyyətinə görə Dostluq ordeni ilə tərtif edilib.